Bir yazar deyir ki, qocaş, kanalı bəyənin, hamı görsün ləkə yağmasınlar kişiyə. Ay Allah, necə səmimi, necə təzə girib, təzə baxıb deyir əqəqəş ki, kişiyə şair atmasınlar, ləkə yağmasınlar. Bir başqası deyil, ağadaş Qurbanov yazır ki, sənəd demək lazımdır. Bəlkə uyğun ifadə edəməmişəm. Çox üzr istəyirəm, əziz tamaşaçılar. Gərək sənəd deyəydi. Deydi Velçin, "Bu zırzibil sənədlərini götür, apar." Elçini də qormaq lazımdır. İsyan Azərbaycanın ən yaxşı vəkillərindən biridir və qoruyucu qoruyucu. Və Rəsul Məhəmməd də deydi. Niyə 20 min? A, inflyasiya mı baş verir? Ramiz Mehdiyev o vaxtı mənə 10 min ittihya vermişdi. Ramiz Mehdiyev bütün adamlara 10 min, 10 min ittihya vermişdi. O kablokun taqlqısının taqlqısı ilə, kablokun dabanı ilə məni tutduran qadın da 10 min manat demişdi. A, əcəbə tas qalxıb mı? Xəbərimiz yoxdur. 10 ildən sonra 10 min qatdımı? Niyə 20 min? Mən Rəsul Məmmədov, tanımıram. Görməmişəm. Yoldaşını tanımıram. Mən, eee, heç <coughs> heç bir zaman ünsiyyətdə olmamışam. Hə, deməli burda chatda, əziz tamaşaçılar, chatda ə e, deyilənlər həqiqətdir, mənim indi dediyim deyil, mənim indi dediklərim həqiqətdir. Biz biz e, deməli artıq 1102 adam e, səsvermədə iştirak edib, təşəkkür edirəm. Əvəzeynaliyə qarşı kampaniyanın sifarişi haradan qaynaqlanır? 3 seçənəyimiz var. Hökumətin media kuratorlarıdır bunu elyən, 5-ci kolon və Rusiya çətəsidir bunu elyən. Bintə deyilənlər həqiqətdir, bilirsiz nə? Yəni Əvəzeynalı qula alıb şantaj eləyib deyilənə inanırsınızmı? İnanırsızsa bura yazın ki həqiqət. Yəni mənim haqqımda deyilənlər həqiqət isə mən çox üzülürəm. 11% həqiqətdir. Fəlakətdir. Mən Azərbaycan xalqının, bizim tamaşaçılarımızın 11%-inin etimadını qazanmamışamsa bu mənə böyük qışurdur. Və mən onu sona qədər izləyəcəm. Mən onu öz əlimdə əsas bayraqlardan biri tutacağam. Və burada adam deyir ki, gərək sənətdir deyildi. Mən sizə dedim axı, elçi mənim ailəmdir. Elçi mənim dostumdur, elçi mənim qardaşımdır. Və bu canlı yayınların arasında o qədər əsəbləşdim ki, çıxdım dedim, "Ay hə, qardaş, hə, sən hələ mənə xahiş edirsən. Mən hələ adamı indi güya da mənim nə etval vurmağımı da belədir də, Allah kəssin də. Mənim nə etval vurmağım da belə. Güya adamı mən indi elçinin xətrinə Adamada biraz piar eləyirəm ki, ə bunu, bu, bu budur da, Rəsim Məmmədovun uşağı, yoldaşı. Ona deyirəm, tanımıram mən Rəsim Məmmədovun ailəsini. Həyat yoldaşını tanımıram. Bu gün bir 10-15 adam gətilsinlə bilmirəm, görməmişəm. Mən tanımadığım, görmədiyim, bilmədiyim həmişə tənqid elədiyim adamımı necə şantaj eləyə bilərəm? Şantaj bilirsiniz nədir? Şantaj. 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 Şərin Əynullasının şantajı. Gecə elçinə yazır ki, Özünə məllə apar. Sənin də səs yayıl yazlarını yayaram. Azərbaycanın ən güclü vəkili nədir? Və bu şərəf sizin gözü çıpıldıyanda bunun adına verilən onlarla evləri sənətləşdirən adamadır bu. Şantajı iləyir, kim eləyir bəzi insanlar? Kim şantaj edir? Şantajı, şantajı kim edir? Görməmişəm, bilməmişəm, tanımıram. Rəsim Məmmədov həmişə tənqid edəcəm. Amma ölməsin. Amma ölməsin çünki danışdığı çox şeylər var. Hətta mən diqqətlə qulaq asın orada. demişəm ki bu gələn dəfə danışacaq mı? Və mən dünən TV müsahibətdə dedim hardansa səs gəlir, endən səs. Və mən hardasa yeni müsahibətdə dünən dedim ki bu adam öldürəcəklər. Bu adamın ölüm işində bu adam əlollarla baş roldu. Rafail Allah Veydiyevle bu adam müsahibe götürdü. Rafail Allah Vediyev öldü. Ölüsü geldi. Anar Mehmet Hanlı'nı bu adam tebrik edildi. Anar, Anar Mehmet Hanlı'nın talihi burada meyalım. Bu adam türmede Masallı Mamed'in korkusundan kapının ağzından keçebilmirdi. Saçları töküldü korkusundan. Bu adam Masallı Mamed'in ölümü bunun kanına girdi. Biləsiniz, mənim gündəliklərimdə çox şey var. 5-ci cilddə çapdadır. Gecdir artıq. Eynur haqqında bir çox şeylər redakteləndi. Məsələn, üzüzə gəlmək ayıbdır. Nə isə dedi bu mən, bu sən, bu da o, daha heç nə demirəm. nöqtə nöqtə və nöqtə. Biz hərəmiz öz taleyimizi yaşayırıq. Biz xeyrin yanındayıq. Elə hesab eləyirik. Amma 11% deyir ki, Əvəzeynə haqqında deyilənər həqiqət olana da hörmət, hörmət və ehtiramımı bildirirəm. Baxın, dünən məni müdafiə edən ə adamların bəziləri baxıram da. İndi orada hamıda niyə nədənsə hamı gəl apar qaytarım, iadə edeyim, pul kimi anlayıb. Burda da yazırlar ki, məsələn, gərək yox sözü işlədəyim. Valla elçindir qardaş. Mən öz qardaşıma Raufla elə bir danışaram. Mən nə təri? Mən öz devimə, mən qızıma mesaj yazıram. O dərəcədə əziz insandır Elçin Sadıxov mənim üçün. Və baxıram, bəziləri Ə e, çox hörmətli Qurban bəy, buradan salamlarımı, təşəkkürlərimi göndərirəm. Mənə də göndərdilər o videonu. Qurban bəy, orada izah vermək istəyi üçün jurnalist pul alıb sizə bir. Və e, vallahi alsa necə edirəm. Və mən Rəsim Məmmədov 20 min manat niyə alır? Əynulla Fətullayev mənim iştirakımla mənim bildiyim bir jurnalistə Rəsim Məmmədovdan yazmayın deyə 100 min manat təklif edir. Və Əynulla Fətullayev deyib ki Əvəz evet, Zeynalını razı salsan, ona da 100 min manat verdim. İstəyirlərsə açıqlayaq. Gərəkərsə mən açıqlaya bilərəm. Sən bu adamsan, da, qardaş. Sənin 100 min manatını mən hərimim tərsinlə rədd edəmişəm. Bax belə. Rədd edəmişəm. Çünki sən Loğman Zülfüqarlı, Zülfüqarlı qardaşlarını satmağımızı istəyibsən bizdən. Mən demişəm, mən dostu satmaram. Sen Loğman Zülfüqarını Rasim Mehmetov'un puluna satıbsan ve seni Loğman Zülfüqarlılar tarafından, Zülfüqarlı kardeşleri tarafından, Loğman Merlim tarafından necə karşılandığını, Türkiye'de nece karşılandığını, sene neler olunduğunu bilirim. Gerekirse de. Bilirim ben sene neler edeyim adamlar. Adamlar sana öyle şey edeyipler ki, onu Tanrı da bazen eləmiz. Sən oları Rəşid Məmmədovun puluna satıbsan. Açır satıbsan, e? sən Mübariz Mənsumovdan müsahibə götürdüyümə görə cəsarət eləyib, mənim üstümə gəlməyibsən, çünki onda sənin ipini çəkməmişdi əlində olanlar. Sən ondan ötürü durub özünü öldürüb, başını divarlara vurubsan, sən Mübariz Mənsumovdan nə lər istədiyini mənim bilə Sən gəlibsən Məmməd Ağarla ağzına gözünə bulaşdırıbsan. Mən Məmməd Ağarla müsahibə götürsəm 300 min garantiya verdim. 300 min adam baxar. Məmməd Ağal surluq qəzasının əsas adamlarından biridir. Daxili İşlər Naziri olur. Türkiyənin dərin adamlarından biridir. Sədatbəkar onunla hücum elədiyinə görə ona dayazadan filan deyir laq eləyir, amma Əmir Ağar da həvədalardı. Sən Türkiyənin gerçəkləri haqqında bir cümlə bilmirsən. Niyə gəlib biabr eləyirsən? O 2500 nəfər baxan videonu da sildirlər, aziz dostlar. Nə isə oradan çıxartdılar. Sən Əfqan muxtarlığı ilə əslində bizim məsələmiz Əfqan muxtarın üstündə olub. Lat Eynullanın mən siz anatomiyasını deyim. Bizim ilk dəfə qarşıya qarşı-qarşıya gəlməyimiz Eynullanın Qara Bağa səfəri oldu. Arxadi Kukasiyanın əlini sıxıb cənab prezident deyəndə Mən Qərar qəzetində başına od olub yağmışam. Məlum, sən kimə cənab prezident deyirsən? Sən Qafqaziyana cənab prezident deyən adamsan. Sən Dağlıq Qarabağda Azərbaycanlılar yaşayır deyən adamsan. Sən onu sübut eləmək istəyən adamsan Azərbaycanın. Məlum, sən Qarabağ gündəlikləri yazan Və Qarabağ fəciəətinin səbəbkarını Azərbaycan xalqının üzərinə qoyan alçaqsın. Biz səni şahvelərə də görə müdafiə elədik. Sonra İlham Əliyevə yapart deyib yazan adamsan. İlham Əliyevin məsxəriyə qoyan adamsan. O yazların hamısını xuralda dərc etmişəm. Və sən İlham Əliyevin qarsısındasın da. Dizin, dizin sürünübsən. Onun dəmir yumruğunu yeyib indi də xayinsənsə. İçin od, için Ermənidirsən. Sənin için Ermənidir. Mən gördüm. Mən dins yanaşı yaşamaq üçün Azərbaycan xalıdır, əziz millətim. Mən dins yanaşı yaşamaq üçün ha? Evet, ham yerdi. Hə də deməsin, dolub, bu da belədir. Yayına çağırdım. Yenə fikirləşdim. Yenə təcrübəli jurnalist hesab eləyirəm. Sən Ukrayna niyə getmirsən? Sən Misir Qasımını niyə müdafiə edirsən? Tupon, heç olmasa baxdan xurala. Dünən Kəramət böyükçülə haqqında, böyük Kəramət böyükçül Düna Keramet Böyükçülük hakkında verdiğim e, o reportajın linkini atın rejisora onu da yayın. Orda mən Musa Qasımlıdan danışmışam. Misir. Əvvəl mi siz Qasımlıdan danışmışam? Ukrayna hökumətinə münasibətimi bildirmişəm. Ukrayna toplu halda bizim üçün Misir Qasımlı Ukraynadan əfsandır demişəm. Azərbaycanın milli maraqlarıdır demişəm. İlham Əliyevə müraciət eləmişəm. Mehriban xanımə müraciət eləmişəm. Onu ordan alın demişəm. Qarabağ Azərbaycandır, İran Azərbaycandır deyən oğlandı demişəm. 44 günlük mübaribədə iştirak edən adamdı misil Qasımlı. Erməni toruna düşüb, ermənilər tutub, üzünə ermənilər qoyub deyən adam. Topoy, sən niyə qulaq asmırsan? Sən əvəz Zeynallının haqqında söz deyirsən, ay kişi. Sən niyə mənim dedikləmə qulaq asmımıbsan? Elə dünən Həmin verlişi kəramətlə, hətta kəramətlə verlişi Rəsim Məmmədovdan sonra vermişəm. Orda da Misir qasımlıdan danışmışam ki, kəramət burada böyük iş görür. Anlamlı bir aksiya eləyir. Ukraynaya dəstək verir. Amma əziz tamaşaçılar, orada bir Misir qasımlı var. Və Azərbaycan hökuməti onu sirazad edə bilməməyə. Sən mən demişəm, Eynulla nə yaxşı gəlib. Keçəcək qismət ona birdir, biz də, də gedəyirik. Çünki sənin reklam büdcən 1 milyon manatdır. Sən reklam armısan, bu ölkədə reklam yoxdur. Sən rüşvət alırsan. Rüşvət alırsan sən. Mənə desən Azərbaycan xalqı 5000 adam var canlı yayımda. Xahiş eləyirəm. Bu gün 1 milyon manat büdcəsi olan sayt nə deməkdir? Kimdən alırsan sən o reklamları? Bir dənə nazirliyin bir dənə şöbəsi mənə zəng elədi, reklam vermək istədiklərini dedi. 3 ay danışıq apardıq. 3 ayın sonunda menezen gələr Kəbəz müəllim. Sizə olmaz. Çünki Əli Həsənovun qara siyasəti hələ işləyir. Dədəsinin arasının layiq olduğu siyasət. Allah! Əflatun Əməşovla Mətbuat şurasına lənət eləs. Şərəfsizlər. Öz əbəşdətlarının adlarını qoyduqları siyasət, adınızı saldılar. İndi də çamur atızı qalsın. Ağzına zoru çatan da deyir, çatmayan da deyir. Məni Azərbaycan bilir. Şərəfsizlər. Na danlar! Əli Həsənovun bir gecədə Əvəz Zeynalı Qarasıyaha salın əmrini yerinə yetirən hər hey biriniz alçaqsınız. Əcdadlarınızın adı layıqdı o siyahıya. Və məndən üzri istəməyənə qədər, publik üzri istəməyənə qədər, qiyamətə qədər əlim yaxanızdadır. Qiyamətdə də siz rahat quraxmayacaqsınız. Siz belə alçaqlara, belə şərəfsizlərə dəstəyiniz olursunuz ona görə. Mənim babam II Dünya müharibəsinin qəhrəmanıdır. Mənim atil babam Adil Zeynalov 1944-cü ildə Kharkov vilayətinin Zimievka rayonunun Dudovka kəndinin uğrunda qəhrəmancasına şəhid oldu. Qərbi Azərbaycanda, Sovet Azərbaycanında 3 insan Qırmızı Bayraq ordeni ilə təltif olundu. Onun biri mənim babamd Zeynalov Adil. Mən o kişinin nəvəsiyəm. Cəsur, acızlıqdan qurtardı və qayaları dırmışaraq Son anda ərzaq getirdi və almalar vurdular. Mən Ukraynada 1968-ci ildə atamın getdiyi yerə gedə bilmirəm. Niyə bilirsiz? Çünki mən ben gedə bilmirəm. Mənim o imkanlarım yoxdur. Pənah Hüseyn görək canlı yayında zəng eləyib. Pənah bəy canlı yayın üçün bizə zəng eləyibsiz. Salam Əbdülrəz və indi elə qoşuldum, mən yeni müsahibəni canlı mü, efirə gedirdim. <laughs> özüme demek borç bildim ki size etimadımızı ve desteğimizi de de ifade edeyim. Ne olur olsun bu meseleden de inşallah hak edaletle galip çıkacaksınız. Ve yeri gelmişken ciddi rahatlığımı ifade edeyim ki son dövülde anonsu verilen medya, işte Gülten gibi medya yazan şu hücum, hücumun olmasın böyle en ulanışan olsun. Çok sağ olun. Ben Məmnun tama mövqeyinizə görə. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Digər həmkarlarıma təşəkkür edirəm. Sonda o vaxta danışacağam. Millətimə təşəkkür edirəm. Siyasi partiyalara təşəkkür edirəm. Bizi müdafiə edənlərə təşəkkür edirəm və ağadadaş Qurbanova təşəkkür edirəm. Baq yazmışdı, gərək o söz işdə idiiz. İndi yazdı ki, halal olsun sizə. Etmə eləyə bildimmi? Gərək işdəyidim. İndən sonra Zaten mən çox ehtiyatlı tamam. Çimə etibar edirsən, çimə bir bağlayasan, hədis tam şaşlar. Çimə bir bağlayasan